İstərdim əlbəttə ki, Beyoncé-la bir duet oxuyum, amma ki, bilmirəm nə dərəcədə o. Bizim səhnədə elə bir insan yoxdur ki, mən, yəni bu özümdən razılıq kimi çıxmasın. Bizdə var, baxırlar ki, baxırsan ki, müğənninin özü yəni heç nədir, amma deyir ki, yox, mənəm, heç kimdən oxumaram. Amma məndə doğrudan da elə bir adam yoxdur ki, deyim, bax, mən bununla oxuyaram. Bu, özünü sevməkdir, özünə güvənməkdir. Hər kəs özünü sevməlidir, məncə. Hamı da sevir özünü, yalandan deyirlər ki, yox, mən özünü sevməyəm. Elə şey olar, insan hamı özünü sevir. O da mənfi şərh, bəlkə də Eurovision vaxtı bir olub ki, görüm onun ayağı sınsın, sən də cam eləsin. Amma o da həm gülməli olub mənə, həm də belə ki, insanların gör... Yəni, bu mənfidir əslində, bu mənfi şərh olaraq yazılıb, amma mənə gülməli gəlib ki, yəni insanlar... Yəni, nə qəbul eləyirlər ki, elə düşüncələr gəlir ağıllarına. Heç vaxt eləməmişəm. Görmürsünüz? Həvəs yoxdur, yox, mən üçün süni şeyləri xoşlamıram. Nə varsa odur, yəni hamısı əsl, real o deyirlər, real patifişik, real, real izləyicilərdir. Hə. Realdır hamısı, yalandan mən nə YouTube-da, nə heç arada elə şeylər eləməmişəm. Gülüncdür də, yəni o insan özü-özünü aldadır. Niyə baxılmır? Çünki o qədər indi keyfiyyətsiz musiqiyə yol açılıb ki, qabaq məsəl üçün kaset vaxtından danışıram da, kaseti alırdılar, qulaq asırdılar, sonra başladılar o disklərə keçdilər, getdikcə bunları artırdılar, indi gətiriblər radioya da açırsan ki, keyfiyyətsiz musiqini də qoyurlar, da yeni giriş ayıb vapros. Ya da televiziyanı yana açırsan, keyfiyyətsiz müğənnilər səhnədə, televizorda, yəni onu baxan izləyici ona qulaq asır, çoxluq yəni onu tələb edir də yəqin ki. Mən də çalışıram ki, zərif, incə çiyinlərimə düşən yükü daşıyıram ki, insanlara nə qədər çox, nə qədər alınırsa çox keyfiyyətli işlər təqdim edim ki, bəlkə, bəlkə yox, inanıram ki, bu dəyişəcək. Biraz böyük nəsildə paxıllıq hissi var. Biri qabağa çıxmaq istəyəndə qabağını kəsmək istəyirlər. Hər şey bişirə bilirəm. Çox pisdir. Kaş ki bilməzdim. Kaş ki bilməzdim. Xaş bişirmirəm də amma. Çox mənə pis SMS-lər gələndə səhərə kimi yatmayı belə stresimi atmaq üçün pişirə bilərəm. Stres hansı yollarla atırsınız? Sport. Mamam maskeləri. O da sportdur. O çox sport, mamanın beyni, əsəbləri. Sonra nə, yəni bilim, pişirə bilərəm, muzika, dansı. Dansı, musiqi. Qalmalıdır hər zaman. Çünki mən, əgər həmən insan məni sad, üzgün və qaq bu, xoşbəxt, bədbəxtdir, Antonio. Bədbəxt olsa biraz belə... Üzgün, qəmgin. Hədə görmək istəyirsə, əsəblərindən vazgeçmək istəyirsə, buyursun. Sirlərim səni əks edir, səndən bəhs edir, gözlərin qəlbinin əksidir. Məmurun oğlu sinif yoldaşım idi, çox pis yazdılar, yazıq uşaq. Əlbəttə ki, klipdə biri ilə çəkilirsən, hə, sevgilidirlər, kimləsə duet oxuyursan, hə, sevgilidirlər, filmdə çəkilirsən, sevgilidirlər. Yəni, fotosesiya edirsən kimləsə, onu da deyəcəklər, hə, bu sevgilisidir. Elə bir insan yoxdur həyatımda və çoxdandır yoxdur. Çünki əvvəl dediyim kimi də, həyatımda hal-hazırda yalnız və yalnız musiqiyə yer var. Chris Brown-ı gətirsiniz. Problem değil. Hey yo.